laboratoriyamızın əsas fəaliyyəti bitkilərin in vitro üsulla çoxaldılmasıdır. Hal-hazırda bizim laboratoriyada çərdəkli və tumlu meyvə bitkilərinin 5 calağı altısının in vitro üsulla çoxaltma texnologiyası işlənib hazırlanmışdır və bu texnologiya əsasında artıq əkin materialının kütləvi istehsalına başlamışıq. Hal-hazırda biz istixanadayıq. Burada in vitro üsulla əldə edilmiş bitkilər adaptasiya mərhələsini həyata keçir. Gördüyünüz kimi bitkilər normal inkişafa davam etdirilir. Hər gördüyünüz bitki tamamilə sağlam, virustan azad olan bitkilərdir. Bundan başqa bizim laboratoriyada digər prioritet bitkilərin in vitro üsulla çoxaldılma texnologiyası işlənib hazırlanmasına davam etdirilir. Hal-hazırda biz mavigilə və ya blueberry və çay bitkilərinin yəni in vitro texnologiyasını işlənib hazırlanması üzərində işləyirik. Mavigilə bitkisinin texnologiyası tam işlənib hazırlanmışdır və yaxın gələcəkdə bu texnologiya əsasında mavigilənin əkin materialının kütləvi istehsalına başlanacaqdır.